Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Rusya Prezidenti Vladimir Putin dünən Ukraynanın şərqindəki Zaporoji, Donetsk, Lugansk ve Kherson vilayetlerini ilhaq etdiyini açıqlayıb. Dünyanın bir çox ölkələrindən Rusiyaya reaksiyalar yağarken ABŞ Ukrayna ordusuna ve hükümetine büyük yardım etmek kararına gelip, Xəzər Xəbər xarici medyaya istinadən haber verir ki, ABŞ Kongresi Ukrayna'ya əlavə 12,3 milyard dollarlık maliyyə yardımı təklifini təsdiqləyib. Yardım paketində Ukrayna ordusuna silah, təchizat və maaş üçün 3 milyard dollar göndərilməsi qərara alınıb. Prezident Joe Biden isə Pentagon tərəfindən 3,7 milyard dollarlıq silah və digər texnikanın Ukraynaya təhvil verilməsinə razılıq verib. Eyni zamanda Ukrayna hökumətini ayaqda saxlamaq üçün 4,5 milyard dollar yardımın ayrılması da yardım paketinə daxil olan qərarlar sırasındadır. Qeyd edək ki, Rusiyanın Ukraynaya müdaxiləsindən sonra Vaşinqtonun Kiyevə göndərdiyi yardımın ümumi məbləği bu müavinətlə birlikdə 65 milyard dollara yüksəlib.